1997-ci ildən bəri ABŞ avtomobil brendi General Motors'un Chevrolet və Cadillac üzrə ölkəmizdəki rəsmi dealeri Performance Center şirkəti tam yeni 3 avtomobilinin və Babə prospektindəki yeni dealer mərkəzinin təqdimatını keçirib. Bir çoxlarının xəyallarında canlandırdığı dünyada birində çevrilən Chevrolet markasının ən yeni model avtomobilləri artıq ölkəmizdə. Camaro Cabriolet, Captiva və tam yeni model Trax avtomobilləri paytaxta Performance Center-dədir. Görüntülər Chevrolet və Cadillac-ın Azərbaycandakı rəsmi dilleri olan Performance Center şirkətinin beynəlxalq standartlara cavab verən yeni Babək Diller Mərkəzinin təqdimat mərasimindəndir. Mərasim 3 yeni nəsil Chevrolet modelinin təqdimatı ilə yadda qalıb. Hal-hazırda burada Babək dillerimizin açılış mərasimindəyik. Hamımız möhtəşəm təntənəli mərasimdə biz bunu təqdim edirik və bundan əlavə Camaro avtomobili Cabriolet modelini biz Azərbaycana gətirmişik və burada eyni ilə tanış oluruq. Yeni Captiva modelimiz, tam facelift olmuş yeni bir Captiva modelimizle tanış olurum. Her 3 avtomobil hal-hazırda bazarımız için yenidir ve ümit edirəm ki, çok kısa bir müddət ərzində bizim avtomobil həvəskarlarının ciddi rəğbət görəcəyi modellere çevriləcəkdir. İlk növbədə Chevrolet Camaro Cabriolet, yeni Captiva ve tam yeni model olan Trax avtomobili təntənəli şekilde tədbir iştirakçılarına təqdim edilib. Trax 5 yerlik avtomobil olarak Chevrolet modelleri sırasına yeni daxil olub ve çok kısa müddətdə ülkemize kütləvi idxalına başlanılacak. Tədbirdə Azərbaycan Texniki Universiteti ve Performans Centrin birgə təşəbbüsü əsasında nəşr edilən Rusça-Azərbaycanca avtomobil nəqliyyatı terminleri lügətinin təqdimatı da baş tutub. Amerika brendi olan General Motors'un Chevrolet ve Cadillac brendleri üzrə 1997-ci ildən bəri Azərbaycandakı rəsmi dilleri olan Performans Center yeni istehsal olunmuş avtomobillerin siparişi ilə yanaşı, servis xidməti ilə də məşğuldur.